Salam, değerli Azərbaycanlılar, hər birinizi salamlayıram. Sizlə mən siyasi bloger Orxan Ağayevdir. 44 günlük müharibə hələ də davam edir. Düzdür, bəzilər deyə bilər ki, müharibə bitib, ancaq müharibə bitməyib. Azərbaycan xalqının qara günləri hələ indən sonra başlayır. Azərbaycanın şanlı ordusu həm Xankəndinə girmişdi, həm də Xocavəndə girmişdi. Biz bunu deyirdik, bugünləri də Azad Sözün rəhbəri Tural Sadıqlı bunu öz videosu ilə təsdiq elədi. Mənə bir şey maraqlıdır. İlham Əliyev nəyə görə Xankəndini boşaldır, verir Rusiyaya, eləcə də Xocavəndi. İlham Əliyev xaindir. İlham Əliyev Qarabağı satıb. Gəlin, analiz edeyim. Əgər sənin ordun irəliyirsə, sənin ordun Laçın dəhlizini kimi alırsa və Şuşanı alırsa, Xankəndini alırsa, Xocavəndi alırsa, bu ordunu sən həmən bu Xocalıdan, Xocavənddən geri niyə çəkirsən? Yadınıza gəlir ki, Naxçıvan tərəfdə vertolyot vuruldu. Bu bir oyun idi, bu bir ssenari idi ki, Rusiya sülh məramlılarını Azərbaycanın torpaqlarına salsınlar və Azərbaycanın müstəqilliyini sual altına qoysunlar. Kim necə istəyir, elə də başa düşsün. Mən deyirəm ki, İlham Əliyev satqındır, İlham Əliyev xaindir. Əgər bugünləri mənim dədəmin, babamın torpaqlarında gəlib erməni oturursa, İlham Əliyev satqındır deməli. Xankəndlilər, Xocalılar, Xocavəndlilər, hardasınız? Hardasınız, ay mənim canlarım, ciyərlərim? Niyə səsiniz gəlmir? Məgər bu torpaq sizin deyil? Ay mənim əzizlərim, hərbiçilər var, Allaha and olsun, zülüm-zülüm ağlayırlar. Həyb deyir o şəhidlərdən ki, biz vermişik. Çünki İlham Əliyevin komandası gələndə ki, Xocavənd də boşaldılmalıdır, Xankəndindən də çıxmalısınız. Əskərlərimiz, zabitlərimiz hirslərindən bilmirdilər nəyə. Üzümü tuturam burdan həmən korpus generallarına, tarix yazan generallara. İlham Əliyevlə bacarmırsınız. Siz ki, namuslu, qeyriyyətli insanlarsınız. Nəyə görə imkan verdiniz ki, İlham Əliyev Rusiyanın qoşunlarını Azərbaycana yerdə? Məhz Dağlıq Qarabağa, məhz Xocalıya, Xocavəndə və Laçın dəhlizindən boyu bütün o yolu öz kontroluna götürə. Məhz buna görə mi biz şəhid vermişdik? Buna görə mi axıdılan qanlar, Gəncəyə atılan raketlər, Bərdəyə atılan raketlər, buna görə mi o insanlar şəhid oldu? Ki, Rusiya axırda girsin Azərbaycanın ərazisinə. İlham Əliyev, nə oldu bəs sənin oğlun Şuşada Bayraq sancacaqdı. Harada da o dezertiv? O atasını oxşamış. Hə? Niyə gedib Şuşada bayrağı sancmadı? Qorxdun mu? Təbii ki, qorxdun. Öz evladından keçə bilməyən, belə deyək də, dırnaq arası, ali boş komanda yadda saxla, heç vaxt Azərbaycan xalqını sevə bilməz. Azərbaycan xalqını sən o vaxt ürəyin yanardı ki, sənin oğlun da şəhid olardı. Məmurun balası da şəhid olardı. Bugünləri əfsuslar olsun ki, heç bir varlının balası şəhid olmayıb. Heç bir deputatın balası şəhid olmayıb. Heç bir nazirin balası şəhid olmayıb. Eləcə də sənin balan sağ-salamatdır.
Bu tökülən qanlar, verilən şəhidlər bu oyunun qurbanları oldu. Bunu sən bilirsən. Çünki sən xainsən. Çünki sən əclafsan, İlham Əliyev. Sən bizdən deyilsən. Bunun Azərbaycan xalqına necə başa salaq? İlham Əliyevlə irəli deyənlər, ay boş başda, bir gedin baxın, görün kimlə irəli deyirsiniz. İlham Əliyev Qarabağı almayıb, Qarabağı satıb. Qarabağı satıb. İlham Əliyev almayıb o torpaqları, o torpaqları alan Azərbaycanın qeyrətli oğlanlarıdır. Azərbaycan xalqının kasıb balalarıdır. Gedin şəhidlərin evinə baxın. Hansı evdən şəhidlər çıxır, o evə baxın. Utanın. Bir İlhamı tərifləyəndə heç olmasa gözünüzün qabağına şəhidlərimizi gətirin. Siz özünüz yaxşı bilirsiniz ki, İlham Əliyev xaindir. İlham Əliyev cavab verməlidir. İlham Əliyev hakimiyyəti yıxılacaq. Tez bir zamanda yıxılacaq. İlham Əliyev Türkiyəyə badalaq gəldi. Erdoğanı arxadan vurdu. Nə vardan var ki, Rusiya girsin. Çünki İlham Əliyev başa düşürdü ki, onun artıq hakimiyyətinin sonu idi. Və bugünləri həmən o reytingə hesabına özünü qəhrəman kimi aparıb və xalqa təqdim edir İlham Əliyev. Dezertivdən qəhrəman olmur. Bivecdən qəhrəman olmur. Qəhrəman o torpaqlara görə qanı ilə qəhrəman sözü yazan əskərlərimiz var. Öz qanları ilə. Amma sənin kimlər öz kreslasını qorumaq üçün nə istəyirsən, hansı alçaqlığa deyirsən, əl atarlar. Bakıya İskəndər tipli raket atıldı. Bundan xəbərin var idi. Həmən o raketi göydə vurdunuz. Gəldi, düşdü, xırdalandı. Af, park deyilən məkana. Niyə çıxıb bundan danışmadınız? Hə? Cürətiniz mi çatmadı? Axı, Rus kimdir ki, mənim torpağıma girə? Rus kimdir ki, mənim torpağımı işğal ediyə? Rus kimdir ki, mənim torpağıma erməni dığalarını gətirib yerləşdirə? Mən sual edirəm sənə, İlham Əliyev. Bunun Azərbaycan xalqına çıx hesabatını ver. Necə sən Azərbaycan xalqına xəyanət eləmişsən? Necə sən Azərbaycan xalqını aldatmışsan? O erfariyaya qatılan xalqımıza səslənirəm. Nəyə sevinirsiniz? Xocalıda 600-dən çox şəhid vermişik. Analarımızı, bacılarımızı zorlayıblar. Qardaşlarımızı əsir götürüblər. Körpələrimizi diri-diri dərisini soyublar. Buna mı sevinirsiniz? Xocalı işğaldan azad mı olub? O ləkə hələ bizim alnımızdadır. İlham Əliyev iki qatını qalxızdı o ləkəni. Buna mı sevinirsiniz? İlham Əliyev, çıx cavab ver. Heç bir söz işlətmədim. Heç bir təhqirə yol vermədim. Amma sən təhqir olması gedəsən. Sən təhqir olunası adamsan. Sənin kimi Ali Boş komandan Azərbaycanda ola bilməz. O kürsüyə yalnız Azərbaycanı sevən və döyüş zamanı öz evladlarını hərbiyə göndərməyi bacaran bir Ali Baş komandan lazımdır. Məndən bu qədər. Azərbaycan xalqı bu xain və bunun xain dəstəsi aşırdılmalıdır hakimiyyətdən. Bunu bilin və beyninizə yazın. Bunlar xaindir. Biz heç vaxt bu xainlərlə Qarabağ almayacaq. Biz hələ Rusu işğalı altında yaşamasaq yaxşıdır. Təşəkkür edirəm.